Birinci Avropa oyunları ərəfəsində paytaxt sakinləri və şəhərimizin qonaqları üçün Bakıda Heydər Əliyev fondunun layihəsi olan yeni mədəniyyət obyekti fəaliyyətə başladı. Bayraq meydanı ərazisində daş salınanmə muzeyinin açılışı oldu. Prezident İlham Əliyev, Azərbaycanın birinci xanımı, Heydər Əliyev fondunun prezidenti Mehriban Əliyeva və fondun vitse prezidenti Leyla Əliyeva muzeylə tanış olmaq üçün Bayraq meydanı ərazisinə gəldilər. Dövlət başçısı və xanımına muzey haqqında məlumat verildi. 1921-ci ildə inşa olunan və vaxtilə neft mədənlərinin enerji təminatı üçün nəzərdə tutulan elektrik stansiyasının binası bərpa işlərindən sonra muzey kimi fəaliyyət göstərəcək. Azərbaycanda mənəvi həyatın ən arxaik xüsusiyyətləri məhz daş plastika ənənələrində saxlanılıb. Daş salınanmə sərgisinin ekspozisiyası daş plastikanın bir çox növlərinə əhatə edir. Azərbaycan daş plastikası tarixinə əsr edilmiş daş salınanmə ekspozisiyasına Qobustan və qala qoruqlarından olan eksponatlarla yanaşı heykəltəraş Hüseyn Haqverdinin əsərləri də daxildir. Bu əsərlərdə sanki ötən dövrlərin əks sədası eşidilir. Heykəltəraş bu sərgidə arteriya adlandırdığı səpkidə bir tarixi təqdim edir. Azərbaycan torpağı ən qədim dövrlərdən daş plastikasının inkişafına imkan verən müxtəlif daş növlərinin zənginliyi ilə məşhurdur. Azərbaycanın müxtəlif küçələrində aşkar edilən çoxlu sayda daş plastikasının gözəl nümunələri ilə yanaşı, qədim eksponatların əhəmiyyətli hissəsini funksional məna daşıyan və heç bir bəzəyi olmayan müxtəlif məişət əşyaları təşkil edir. Minilliklər boyunca və bugünə qədər daş plastika həm incəsənətin bir növü kimi, həm də maddi mədəniyyətin ayrılmaz hissəsi kimi ənənələrimizi, Azərbaycan xalqının mənəvi dəyərlərini və dünya görüşünü əsrlərdən əsrlərə keçirərək öz sonsuz sərnaməsini yazmaqda davam edir. Epigrafik abidələr də tarixin öyrənilməsində ən qiymətli mənbədir. Yazılı mənbələrdə nadir hallarda yer alan məlumatlar daşlar üzərindəki yazılarda saxlanılır. Ekspozisiyada müxtəlif məzmunlu epigrafik yazılar qorunub saxlanılır. Xatirə plastikasının qiymətli eksponatları təqdim edilir. Bütövlükdə sənduqələr və baş daşlarında orta əsr dövrünün müxtəlif ictimai-siyasi, sosial, mədəni, ideoloji hadisələri haqqında orijinal informasiya verilir. Muzeyi ziyarət edən qonaqlar sərgidə təqdim edilən eksponatlar vasitəsilə daş plastik ənənələrinin tarixi, inkişaf və təkamül mərhələlərini əyani şəkildə izləyə biləcəklər. İyunun 13-dən Bakıda Bayraq meydanı ərazisində Azərbaycan evi fəaliyyət göstərəcək. Dövlət başçısı və xanımı Azərbaycan evində yaradılan şəraitlə tanış oldular. Burada birinci Avropa oyunları zamanı hər axşam idman bayramı olan Avropa oyunlarının nəticələri, idmançıların uğurları müzakirə ediləcək, qaliblərin şərəfinə bayramlar təşkil olunacaq. Müasir üslubda qurulan bu məkan əslində hər bir olimpiadanın ayrılmaz hissəsi hesab olunur. Burada idmançılara, şəhərimizin qonaqlarına əyləncəli proqramlar təqdim olunacaq. Azərbaycan evinin qonaqlarının həm istirahəti, həm də öz sevimli komanda və idmançılarının uğurları ilə bölüşməsi üçün lazımi şərait yaradılıb. Bugündən Bayraq meydanı ərazisində Heydər Əliyev fondunun daha bir layihəsi olan yeni ekspozisiya açılır. Bu, ölkə təsvirincə sənətin inkişafının 100 illik tarixini əhatə edən 20-21-ci əsr Azərbaycan rəngkarlığı ekspozisiyasıdır. Prezident İlham Əliyev, Heydər Əliyev fondunun prezidenti Mehriban Əliyeva və fondun vitse prezidenti Leyla Əliyeva ekspozisiyanın açılışında iştirak etdilər. Burada özündə dəzgah rəngkarlığının əsasını qoymuş ilk peşəkar rəssamlarla yanaşı, həm də tanınmış karifeylərin əsərləri sərgilənir. Müasir Azərbaycan təsviri incəsənət tarixi nisbətən gəncdir və 20-ci yüzilliyin birinci yarısına təsadüf edir. Avropa incəsənət ənənələri Azərbaycana hələ 18-ci əsrdən nüfuz etməyə başlayıb. Lakin müasir təsviri incəsənət məktəbinin formalaşmasında ciddi və əhəmiyyətli addım Bakıda 1920-ci ildə ilk rəssamlıq məktəbinin açılışı olur. Artıq rəssamlıq məktəbinin ilk buraxılışı Azərbaycanın əsl sənətkarları, Milli Rəngkarlıq Məktəbinin formalaşmasının əsasında duran çox müxtəlif və son dərəcə istedadlı rəssamları bəxş edir. Milli Rəngkarlıq Məktəbinin inkişafında növbəti mərhələdə rəssam nonkonformistlər tamamilə başqa bədii plastik məsələləri həll etməklə Azərbaycanda avantqardizm üçün yol açırlar. Onların əsərləri müasir təsvir incəsənətinin əsasını qoyur. Bu parlaq və bənzəri olmayan sənətkarların yaradıcılıq metodu Abşeron Rəngkarlıq Məktəbi adını alır. Bugün Azərbaycanda incəsənətin inkişafı üçün bütün imkanlar mövcuddur. Yeni formasiya rəssamlarının yaradıcılığı əsl düşüncə oyunlarıdır. Sərgi realizm, modernizm və postmodernizm kimi bir-birindən fərqlənən bədii istiqamətlərdən bəhs edir və Azərbaycan təsviri incəsənətinin parlaq, sirli və dərk edilməz dünyası ilə tanış olmağa imkan yaradır. Dövlət başçısı və xanımı bu ərazidə yeni inşa olunan Atelier 61 restoranı ilə də tanış oldular. Meksika mətbəxinin nümunələrini təqdim edəcək restoranın qonaqları həm də latın rəqslərini izləyə biləcəklər.
Ümumiyyətlə, son illərdə Dənizkənarı Milli Parkının genişləndirilməsi istiqamətində görülən işlər, Dövlət Bayrağı Meydanı, onun ətrafında həyata keçirilən abadlıq, quruculuq tədbirləri paytaxtımızı daha da gözəlləşməsinə, insanların rahatlığına xidmət edir və paytaxt sakinlərində xoş təəssüratlar, dərin məmnunluq hissi yaradır. Yeni mədəniyyət və istirahət obyektlərinin açılışı isə şəhərimizi daha da gözəlləşdirir, ölkə sakinlərinin və paytaxtımıza gələn qonaqların istirahətini təmin etməklə yanaşı, ölkəmizi turizm mərkəzi kimi tanıdır. Prezident İlham Əliyev, xanımı və Heydər Əliyev Fondunun vice-prezidenti Yarat Müasir İncəsənət Mərkəzi üçün ilk daimi məkan olacaq bina ilə də tanış oldular. Mərkəz 1960-cı illərdə dəniz gəmiləri üçün texniki baza kimi fəaliyyət göstərmiş, Xəzər dənizinə baxan, Sovet dövründən qalma bərpa edilmiş dənizçilik binasında yerləşir. Bərpa nəticəsində 2 mərtəbəli dəbdəbəli sərgi məkanı yaradılıb. Bu məkanda Yarat kolleksiyasının keçirdiyi sərgilər və yeni kitabxanaya ev sahibliyi etməklə yanaşı, il ərzində aparıcı beynəlxalq rəssamlar tərəfindən yeni yaranan hərəkətlərin 4 müvəqqəti sərgisi də nümayiş olunacaq. Auditoriya nümayişlər, performanslar və Yaratın maarifləndirici tədbirləri üçün xüsusi məkan rolunu oynayır. Bu mərkəzin başlıca prinsipi təhsil proqramlarını daha da inkişaf etdirmək və beynəlxalq rəssamlar, auditoriya və institutlarla əməkdaşlığı gücləndirməkdir. Sonra Prezident İlham Əliyev, xanımı Mehriban Əliyeva və qızı Leyla Əliyeva Bayıl Bulvarının açılışında iştirak etdilər. Bayıl Bulvarının inşasında 2013-cü ildə başlanılıb. Layihə çərçivəsində bulvarda işlər yüksək səviyyədə həyata keçirilib. Ümumi sahəsi 24 hektar olan yeni istirahət mərkəzinin uzunluğu 2,3 kilometrdir. Burada 16 hektar yaşıllıq zonası yaradılıb. Yeni istirahət mərkəzində müasir işıqlandırma və suvarma sistemləri quraşdırılıb. Bayraq meydanı istiqamətindən başlayan Bayıl Bulvarında görülən işlər Dənizkənarı Milli Parkın simasını daha da gözəlləşdirir, paytaxta xüsusi yaraşıq verir. Bu cür istirahət mərkəzlərində yaradılan infrastrukturun ən müasir tələblər səviyyəsində olması sakinlərin rahatlığı baxımından müstəsnə əhəmiyyətə malikdir. Xəzərə açılan mənzərə bura gələn sakinlərin və turistlərin zövqünü oxşayacaq. Prezident İlham Əliyevin rəhbərliyi ilə Bakının müasirləşməsi istiqamətində həyata keçirilən tədbirlər nəticəsində son illər yeni istirahət küçələrinin, park və xiyabanların yaradılması xüsusi əhəmiyyət daşıyır. Müasir istirahət mərkəzləri içərisində Bayıl Bulvarının özünə məxsus yeri var. Bir neçə gündən sonra paytaxtımızda əlamətlər və tarixi hadisələrdən biri olan 1-ci Avropa oyunlarına start veriləcək. Bayıl Bulvarının məhz dünyanın diqqət mərkəzində olan 1-ci Avropa oyunları ərəfəsində istifadəyə verilməsi olduqca önəmlidir. Ölkəmizə gələn turistlər Bakıda aparılan abadlıq, quruculuq və yenidən qurma işlərinin miqyası ilə yaxından tanış olmaq imkanı əldə edəcəklər. Sonra dövlət başçısı İlham Əliyev, xanımı Mehriban Əliyeva və qızı Leyla Əliyeva Avropa Oyunları Parkının qarşısında yaradılmış parkdakı şəraitlə tanış oldular. Ümumi sahəsi 15,5 hektar olan parkda müasir suvarma və işıqlandırma sistemləri quraşdırılıb, gəzinti yolları salınıb, geniş yaşıllaşdırma işləri görülüb. Burada quraşdırılan fəvvarələr sakinlərin istirahətini daha maraqlı təşkil etməyə imkan verir. Sakinlərin asuda vaxtlarını səmərəli təşkil etmək məqsədi ilə parkda 3 kafe yaradılıb. Dövlət başçısı Parkland kafesinin açılışını etdi. Burada istirahət edənlərin normal qidalanmaları üçün hər tərəfli şərait yaradılıb. Ən müasir tələblər səviyyəsində yaradılan bu yaşayış obyektində müştərilərə yüksək səviyyədə xidmət göstərmək üçün bütün imkanlar var. Buradakı park füsunkarlığı və səliqə səhmanı ilə diqqəti cəlb edir. Bu istirahət ocağı Azərbaycanda aparılan yenidən qurma tədbirlərinin miqyası və keyfiyyətinin əyani göstəricilərindəndir. Parkda milli memarlıq üslubu ilə beynəlxalq təcrübə böyük peşəkarlıqla uzlaşdırılıb. Hər tərəfli şərait yaradılan bu parkda bir neçə saatlıq mənalı istirahət xoş ovqat yaradacaq. Sonra Prezident İlham Əliyev, xanımı Mehriban Əliyeva və qızı Leyla Əliyeva Bakı, Ələt, Qazax, Gürcüstan Respublikası ilə dövlət sərhədi yolunun 4-6 kilometrli hissəsində bağlantı yollarının və Bayıl Bulvarında inşa olunmuş piyada keçidinin açılışında iştirak etdilər. Nəqliyyat Naziri Ziya Məmmədov yolun və keçidin texniki göstəriciləri barədə dövlət başçısına məlumat verdi. Bildirildi ki, bağlantı yolları və piyada keçidi Nəqliyyat Nazirliyinin sifarişi ilə Azvirt Məhdud Məsuliyyəti Cəmiyyət tərəfindən inşa olunub. Yolların ümumi uzunluğu 6630 metrdir. Bəzi yollarda hərəkət zolaqlarının sayı 2 gediş, 2 gəliş, bəzilərində isə 2 gediş, 3 gəlişdən ibarətdir. Yolların hərəkət zolaqlarının eni isə 3,5 metrdir. Yolların inşası zamanı burada 125 min kvadrat metr asfalt işləri, 730 min kvadrat metr isə torpaq işləri görülüb. Yolların inşası yüksək səviyyədə və qısa müddətdə yerinə yetirilib. İnşaat işləri zamanı ən müasir texnologiya və üsuldan istifadə edilib. Yeni yol ərazidə nəqliyyatın hərəkətini daha təhlükəsiz etmək və maneəsiz hərəkət təmin etmək baxımından mühüm rol oynayır.
Beləliklə də bu yol paytaxtın yol nəqliyyat infrastrukturunun daha da təkmilləşdirilməsinə töhfəsini verəcək. Bu yolun inşası təkcə sosial məna daşımır. Bunu həm də Bakının dünyanın ən gözəl şəhərlərindən birinə çevrilməsinə bir töhfə kimi də qiymətləndirmək olar. Dövlət başçısı burada yeni inşa olunan yeraltı piyada keçidinin açılışını etdi. Prezident İlham Əliyevə keçidin texniki göstəriciləri barədə məlumat verildi. Keçidin eni 8, hündürlüyü isə 4 metrdir. Uzunluğu 226 metr olan keçid əraziyə gələn insanların təhlükəsizliyini təmin edəcək. Burada əlillərin rahat hərəkət etməsi üçün xüsusi qurğu quraşdırılıb. Yeraltı piyada keçidinin 4 çıxışı var. Keçiddən istifadəni rahat etmək məqsədi ilə burada 8 eskalator quraşdırılıb. Beləliklə keçidin inşası sakinlərin Əhəd Yaqubov küçəsi, Bayraq meydanı və Bibəybət yolu istiqamətlərinə təhlükəsiz hərəkətini təmin edəcək. Son dövrlərdə yeraltı və yerüstü piyada keçidlərinin inşası yol nəqliyyat infrastrukturunun müasirləşdirilməsi istiqamətində görülən işlərin tərkib hissəsinə çevrilib. Belə keçidlər piyadaların təhlükəsizliyinin hərəkətinin təmin edilməsi ilə yanaşı, avtomobillərin hərəkətinin təhlükəsizliyində də mühüm rol oynayır. Paytaxtımızın inkişafı ilə bağlı Prezident İlham Əliyevin rəhbərliyi ilə qarşıya qoyulan bütün məqsədlərə vaxtında və keyfiyyətlə nail olunur. Sürətlə böyüyən və müasirləşən Bakıda reallaşdırılan bu cür sosial layihələr paytaxtımızın simasını daha da gözəlləşdirir. Bütün bu işlər ilk növbədə şəhərimizin sakinləri və qonaqlarının istirahətinin mənalı təşkil etməyə imkan yaradır. Bundan başqa belə layihələrin yerinə yetirilməsi həm də Azərbaycan dövlətinin həyata keçirdiyi sosial yönümlü siyasətin uğurlu olmasının göstəricisidir.